Özel özel qonaqlarla yeni mövsümdə. Bir çox valideyn məni öz evlatlarına misal çəkir və nümunə olaraq göstərir. Tanınmış həkim, musiqini çox sevən Cahid Doktordan. Musiq həyatımın hər parçasında var. Həkim olmağı hər zaman hayal etmişdim. Yəni, mənim üçün başqa bir peşə yox idi. Bu açıqlamalar ilk dəfə olacaq. Düşünürəm ki, mən göz həkimi olmaq üçün doğulmuşam. Özəl, Kazım Sübhanilə, baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor, rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Xüsusi sponsor, Taburdan Vatika və Amla məhsulları. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. ARB TV-də Özəl yenidən efirdədir. Biz sizinlə artıq oktyabr ayında görüşürük. Verilişimiz payız qədər soyuq olmayacaq, buna əmin ola bilərsiniz. Bunki qonağımızın söhbəti ilə evinizə bir istilik, gözünüzə isə bir işıq gələcək. Çünki Azərbaycanın çox tanınmış həkimi, minlərlə insanın gözünə şəfa verən Cahid Şahbazov Özəldə ilk dəfə qonaqdır. Qarşılayın. Cahid doktor, xoş gəlmişsiniz. Mənə əziz və doğma olan bir insan. Çünki mən bayaq sizi təqdim edərkən söylədim ki, minlərlə insanın gözünə şəfa verən və o minlərlə insanın içində mən də varam. Xoş gəlmişsiniz. Xoş gördüm, minnətdaram. Bu gözəl bir projədə yer aldığım üçün, məni dəvət etdiyiniz üçün minnətdaram və düşünürəm ki, çox maraqlı bir söhbət olacaq. Mənim özüm üçün də və sizin izləyiciləriniz üçün də. Mən də inanıram, çünki siz çox maraqlı insansınız, öz işinizin peşəkarı, öz yerində bir insan olaraq, bir fərd olaraq çox maraqlı insansınız. Birazdan biz sizinlə söhbətimizə start verəcəyik. Əziz dostlar, ARB TV-də Özələ baxırsınız. Verilişimizin baş sponsoru 30 ilədir ki, süfrəmizdə olan, ürəyimizdə olan Final Çaydır. Final Çay Azərbaycanın ən çox içilən çayı verilişimizin baş sponsorudur. Nuş olsun. Verilişimizin xüsusi sponsoru isə dəbdəbəni sevənlər üçün şərəf konseptdir. Klasik üslubun ən gözəl nümunələri məhz buradadır. Təkcə klasika deyil, həm də avantqard üslubunun da bir-birindən fərqli və füsunkar gözəlliklərinə siz bu məkanda rast gələ bilərsiniz. Dəbdəbəni sevənlər üçün bu məkan tam istədiyiniz məkandır. Əziz dostlar, verilişimizin növbəti xüsusi sponsoru isə Taburdan Vatika və Amla məhsullarıdır. Əgər saçlarınız tökülürsə, saçlarınız qırılırsa, Vatika və Amla şampunlarından istifadə etməklə saçınızı bərpa edə bilərsiniz. Saçlarınız gülsün deyə Taburdan Vatika və Amla məhsullarını şəhərin bütün mağazalarından əldə edə bilərsiniz. Cahid doktor, bir daha xoş gəlmişsiniz. Yeni mövsümə hazırsınız. Ümumiyyətlə, mövsüm dəyişikliyini necə qarşılayırsınız? Mənim üçün yay mövsümü hər zaman çox yoğun keçir. Çünki xarici həm vətənlərimiz Bakıya gəlir, vətənə qayıdır, həm istirahat üçün, həm də öz müalicələrinə məşğul olurlar. Yay hər zaman mənim üçün çox gərgin keçir. Payızı çox sevirəm, bu mövsümü çox sevirəm və mənim üçün biraz daha istirahatə doğru keçir. Hər zaman üçün ağlımda yeni planlar, yeni fikirlər var. Bu mövsümü çox sevdiyim üçün, onun üçün gələcəyə doğru müsbət düşünürəm. İnşallah. Doktor, biz sizi, bayaq söylədim, işinin peşəkarı kimi tanıyırıq. Azərbaycanın ən çox adı çəkilən ismi olaraq, yəni öz sahəsində. Amma bugün bir şəxs, bir fərd olaraq tanıyacaq sizi. Ta uşaqlıqdan bugünə kimi keçdiyiniz həyat yolu ilə tanış olacaq. Və deyim ki, bu veriliş, məhz bu buraxılış mənim üçün özəldir. Ona görə ki, ilk dəfədir ki, özəldə tam musiqidən kənar bir şəxs əyləşib qarşımda. Amma yenə də bir bağlılıq, musiqini çox sevən bir insan bugün bizimlədir, əziz dostlar. Cahid Şahbazov. Hər şey uşaqlıqdan başlayır, hə, doktor? Bəli, sözsüz ki, əvvəlsiz. Sizin uşaqlığınızı necə izah edərdiniz bizə? Öz uşaqlığınızı necə xarakterizə edərdiniz? Əslində qalsa, hər şey uşaqlıqdan başlayır. Mən göz həkimi olduğumu ilk günlərdən, yəni özümü tanıdığım gündən başqa bir peşə yox idi mənim üçün. Anam da göz həkimidir, mən nəsildə artıq üçüncü həkiməm.
Ve onun için başka bir peşe benim için yok idi. Hatırlıyorum ki uşaq bahçesinde uşaqları dizip gözlerini çevirip gözlerini muayene edirdim. Hele mektebe gitmirdim, bahçedeydim. O zamanlarda bile anamın çalıştığı Tıp Üniversitesi'nin göz hastalıkları kafedrasında gedirdim, ameliyatları izleyirdim, muayeneleri izleyirdim. Benim için başka bir peşe yok idi. Diğer uşaqlardan farklı olarak qandan ya da ameliyattan korkmurdum. Evde misal için anam mətbəxtdə balıqla işləyəndə mən balığın gözünü çıxartıb əməliyyat edirdim, xəyal edirdim. Mənim için başka bir peşə yox idi. Düşünürəm ki, mən göz həkimi olmaq için doğulmuşam. Yəni hər zaman da göz həkimi olmaq istəyirdim. Həkimliyin başka sferalarında da yox, məsələ göz həkimi. Doktor, onda biz sizi məsələ bu baxımdan şanslı insan hesab edə bilərik. Çünki gözünüzü açmışsınız və elə o ailədə o bu havalı ailədə böyümüşsünüz. Mən musiqiçini də bu baxımdan xoşbəxt insan hesab edirəm. Hansı ki gözünü açır və musiqi ailəsində böyür. Çünki gəlin etiraf edək ki, bunu biz dünya ulduzlarının müsahibələrindən də görürük ki, valideynlər bəzən ailə bizim seçdiyimiz peşəni istəmirlər. Bizi yönləndirməyə çalışırlar. Kimsə gedir öz arzusunu dalınca, amma kimsə öz valideynlərinin sözünə qulaq asır. Sizin şansınız ondan ibarətdir ki, siz gözünüzü belə bir ailədə açmışsınız. Yeri gəlmişkən Allah ananıza can sağlığı versin. Olduqca pozitif, həyat eşqi zəngin və əlinin də duzu bir başqadır. Çünki biz sizin Instagramınızdan görürük paylaşımlarınızdan ki, ağır iş günündən sonra o öz ağuşuna alır sizi, öz belə deyim, xoş aurasıyla. Doktor, uşaqlıq danışdınız. Mən istəyirəm necə uşaq olduğunuzu mənə danışasınız. Necə uşaq idiniz? Nadinci idiniz, sakit idiniz? Əslində qalsa dediniz ki, musiqidən kənar insansan. Əslində qalsa elə deyil. Uşaq yaşlarımdan bəri mənim babam çox muğam sevirdi. İndi o vaxtlardan xatırlayıram ki, bəlkə də danışa bilmədiyim günlərdə belə televiziyada hər zaman muğam səsi gələrdi. Və yaxud vinil plastinkaları vardı o zamanlarda. Müslüm Məqamayevin, Zeynəb Xanlarovanın daima plastinləri bizim evdə səslənirdi, bu səsləri eşidirdik. Nadinc olmamışam, mən hər zaman, indi belə bir kəlimə var ki, özü özündən xoşbəxt insan, mən hər zaman özümün bir dünyası var idi. Açıq etiraf edim ki, hətta mənim bizim evdə kiçik bir magnetofon var idi, üzərində, kasetin üzərinə kayd edə bilirdin səsi və mən sanki bir veriliş aparırdım. İçində heyvanlar aləmindən və yaxud da bir ensiklopediya vardı bizim evdə. Açıb onun insan bədən anatomiyası haqqında danışırdım. Yəni babamın o böyük bir deməli kitabxanası var idi. Boyum da çatmırdı. Mərdivan qoyub üstündən çıxırdım, o kitabları axtarırdım. Yəni uşaqlığım belə keçib mənim. Hər zaman bir şey macəra axtarışında televiziyanı izlədiyimi hatırlamıram. Küçük yaşlarımdan bəri, yəni bir hansısa bir bədii filmi oturum izləyim ya da ki hansısa bir çizgi filmini izləyim. Hər zaman qulağımda dinləyim amma başqa bir iş görürəm. Məsəl üçün çizgi filmlərini plastinlərdən dinləyirdim. O vaxtı Çipalina kimi, məsələn indi hatırladığım onlardır ki, dəfələrcə plastində izləyirdim, dinləyirdim bunu. Bugün için de belki bax o plastinlere, vinil plastinlere sevgim kalıp bugün için de bile orada dinleyirim. Musiqi hayatımda her zaman olup, sesim yoktu, hansısa bir deməli, musiqi aletini edə bilmirəm. Bəzən şiir yazıram, belə bir şeylerim var. Bugün bizə bir şiir deyəcəksiniz mi o bəzən yazdığınız şeylerden birini? Daha yani kədərli ya da düşüncəli zamanlarımda olan şiirlerdir. Yerə dönüb demək istəmirəm. Çünki işimdə her zaman məni profesional kimi tanımışsınız. Naşı bir şair kimi ortaya çıkmak istəmirəm. Ona görə qalsın. Kifayət qədər gözəl şairlerimiz var. Onların şiirlerini ya da ki mahnılarını dinləyirik. Uşaqlıqdan bəri belə olub. Yəni hər zaman özümlə əylənən, özümlə problemlərimi çözən bir insan olmuşam. Bizim uşaqlığımız fərqli keçir. Yəni bu dövrlər yeri gəlmişəm. Bakıda doğub böyümüşəm. Birinci sinifdə biz məktəbə mən özüm gedərdim. Yəni evdən çıxardım, məktəbə gedərdim, açarın evi açıb təkrar evə qayıdardım. Yəni bizim uşaqlığımız elə keçib. Sözsüz ki bizim uşaqlar indi fərqli mühitdə böyüyür. Xoşbəxt bir uşaqlığımız olub. Yəni belə deyim. Doktor, mən musiqidən kənar deyəndə sırf təhsilinizlə bağlı, peşə olaraq vurğuladım. Çünki mən dəfələrlə şahid olmuşam ki,
Cahit Doktor Azərbaycanda keçirilən musiqi gecələrində özü şəxsən, öz istəyilə, öz adımıyla iştirak edib. Yəni bunu onun Instagram hesabından da musiqiyə qarşı olan sevgisini hiss etmək olur. Bu da sizin daxili aləminizdən xəbər verir. Və bir də bayaq bir məqama toxundunuz, o vinillər dediniz. Bu sizin bir psixoloq əgər müzakirə etsəydi və sizi dinləsəydi bunu, o sizin xatirələrinizə sadiq insan olduğunuzu etiraf edərdi. Əgər o illərdə sizə doğma olan o vinilləri bugününüzə də gətirib çıxartmışsınızsa, deməli siz öz xatirələrinizə və keçmişinizə sadiq insansınız. Doğrudur, mən həqiqətən də musiqi həyatımızın vazgeçilməz bir parçasıdır. Ölkəmizdəki tendensiyaları izləyirəm, yeni mahnıları, yeni bəstələri kəşf edirəm, dinləyirəm, bəyənirəm. Son zamanlarda müasir musiqini anlamaqda çətinlik çəkirəm. Azərbaycan musiqisi? Yox, xeyr, xaricdəkiləri. Daha sonra baxdım ki, biz bundan uzaqlaşdıqca, onları inkar etdikcə sanki devrin gerisində qalırıq. Daha sonra qızımın, oğlumun dinlədiyi mahnıları dinləməyə başladım. Bunların bəzilərinin kəlimələrini bəyənmirəm, özəlliklə xarici musiqiləri, repləri, onların içindəki səslənişləri, ifaları, insanları yönəltməsini bəyənmirəm əslində. Amma bunları inkar etsək, biz devrin gerisində qalacaq. Bundan, misal üçün, bir 10 il sonra mən evlatlarımı anlamaqda çətinliyi çəkəcəm. Bu səfər o mahnıları dinləməyə, bəzi ingilizcələri başa düşmürəm, onlar çox tez bir şəkildə deyirlər. Oturub onları hətta çevirirəm, anlamağa çalışıram, görürüm uşaqlarım nəyə qulaq asırlar. Çox doğru. Bu tendensiyaları izləməyə, devirdən geri qalmamağa çalışıram. Musiqi də həyatımın hər parçasında var, hər aşamasında, hər mərhələsində var. Bilirsiniz ki, əməliyyatlarda bilə musiqini mütləq dinləyirəm. Musiqi həm də bir qurtarıcıdır, kənar səsləri susturur, sənin konsentrasiyanı sırf əməliyyata köklənməyə yardımcı olur. Doktor, siz musiqi ümumiyyətlə niyə qulaq asırsınız? Mən bu sualın cavabını siz verəndən sonra bir deyəcəyim var ona görə. Siz musiqi nə üçün qulaq asırsınız? Musiqi ruhumu dinləndirmək üçün. Musiqi həyatımızın hər aşamasında, hər mərhələsində var. Bəzi insanlar sakitləşdirsin deyə yuxudan əvvəl dinləyir. Mən isə tam tərsi, beynimi yeni işlərə, yeni fəaliyyətlərə kökləsin deyə dinləyirəm. Hüzünlü olduğum zamanlarda, düşüncəli olduğum zamanlarda boşluğu doldurmaq üçün dinləyirəm. Gözəl musiqiləri dinləməyi sevirəm. Yəni, musiqi ruhumda var. O yüzdən o əcnəbi musiqilər sizə hər zaman yad olacaq. Çünki siz musiqini dinlədikcə onun sözlərini, belə deyək, haradasa Azərbaycan, bəli, türk, yəni dilini bildiyiniz, yəni o ruh məsələsi olduğu üçün cavabı aldım sizdən, bəli, ruhunuzu dinləndirmək üçün. O yüzdən də sizə, o qəlbinizə yaxın da elə bizim öz milli estradamızdır, bəli, Azərbaycanın gözəl nəğmələridir, musiqiləridir, bir dəryadır. Mən radio aparıcısıyam, doktor, 15 ildir radioda hər gün mən musiqi eşidirəm. Siz təsəvvür edin, bugünün özündə belə elə mahnılar var ki, retro estradada mən ilk dəfə eşitmiş oluram. Bilirsiniz, elə mahnılar var hələ eşitmədiyimiz. Nə qədər mahnılar var, hələ dinləmədiyimiz. Siz şahidisiniz ki, bəzən mən sizə göndərirəm ki, filan musiqini, misal üçün İlham Əkuliyevanın filan musiqisini istəyirəm. Sözləri budur, sizə zümzümə etdiyim də olub ki, filan musiqi hansıdır, sözlərini bilmirəm, musiqi mahnının adını da bilmirəm. Tapıb mənə geri göndərirsiniz ki, filan musiqidir. Həqiqətən, İlham Əkuliyevanın çox ifaları, çox əsərləri var, ifa etdiyi. Amma bəziləri var ki, çox da dillər əzbəri deyil. Mən hətta bir il, iki il olar ki, sizdən istənmişdim dinləməyi, sevirəm bunları. Səni gözləyirəm mahnısına, söhbət gelir yeri gəlmişkən. Bilirəm dönməyəcəksən, yanıma gəlməyəcəksən, dərdimdən ölməyəcəksən, yenə səni gözləyirəm. Bəli, bax, görsə hatırladınız. Və sevinirəm ki, baxın, müasir gənclər də bugün üçün bəzi, dediyim kimi, devrin gerisində qalmaq olmaz, inkar etmək olmaz. Bugün bizim dinlədiyimiz, müasir estrada dediyimiz ifaları bəlkə 50 il bundan qabaq, 30 il bundan qabaq bizim babalarımız inkar edirdi. Bugün biz onları dinləyirik, amma övladlarımız inkar edir ki, bəyənmir onları artıq. Bu da çağın devrisinin gerisində qalıb. Nəmsiz tutmaq lazımdır. Həm keçmişdən, həm övladlarımızın indi dinlədiyindən gələcəyə yönəlik ifaları dinləmək lazımdır.
Sizin peşəniz çox maraqlıdır. Mənə çox maraqlıdır. Ümumiyyətlə televiziya elə bir sferanın içindəsiniz ki, həm musiqi bir yandan, həm televiziya milyonlarca insanın qarşısında ola bilirsiniz. Mənim uşaqlıqdan xəyalım buydu. Mən məktəbim, bəlkə məktəbə də heç getmirdim. O zaman dövlət televiziyasında uşaqlara dair verilişlər olurdu. Orada şeirlər deyirdim. Hətta heç unutmaram. Məktəbim bəlkə də birinci sinifində idim, dişlərim də yox idi, biraz da pəltey danışırdım. Uzun bir şeir idi rusca, aparıcı indi hatırlamıram kim idi ki, sən bu şeiri deyə biləcəksən, birə təəccübləndi, bu qədər uzun bir şeir idi. Nəhayətində ifa onu dedim, səsləndirdim, təəccübləndi. Yəni televiziyada maceram bəlkə də o zamanlardan bəri beynimdə var. Hər zaman çox böyük bir maraq duymuşdum televiziyaya. Bugün də çox sevinirəm ki, artıq televiziya vasitəsilə deyərdim, milyonlarca insanların evinə, milyonlarca insanların deyərdim, beyninə, düşüncəsinə, qəlbinə, ən önəmlisi də ki, qəlbinə yer etmiş oldum. Doktor, siz bayaq dövrünün ayaqlaşmadan danışdınız. Əslində təkcə dinləyicinin yeni dövr musiqisini dinləmək ki, xəbəri olsun yeniliklərdən, hər insan öz peşəsində yeni dövrlə ayaqlaşmalıdır. Məsəl üçün götürək sizin elə öz peşənizi. Yeni il gəldikcə, hər təzə il gəldikcə yeni tibbi avadanlıqlar, yeni belə deyək də, yəni tibbi aid nə varsa, texnika olsun, siz də dəyişməlisiniz. Siz 2 il bundan öncə, 5 il bundan öncə istifadə etdiyiniz texnikanı artıq əminəm ki, yenisi ilə əvəz etmişsiniz. Götürək sənətçini, hə? Əgər bir ifaçı 10 il bundan öncəki aranjumanlarını bugün də elətdirsə, o qalacaq elə o dövrdə. Bu dövrlə ayaqlaşa bilməyəcək və necə ki, bəzi sənətçilər var ki, məsələ bu məqama görə onlar bu 10 illikdən növbəti 10 illiyə, dekada keçə bilməyiblər. Qalıblar o dövrdə. Bu da əslində çox çətin bir işdir, mən sizə deyim. Çox doğrudur. Proqres, tərəqqi çox önəmlidir. Bugün etdiyimizi qəbul edək, biz mükəmməli, zirvədə demək olmaz, hər zaman yeniliyə getmək lazımdır. Mən öz peşəmdə də bunu edirəm. Misal üçün, sizi 5 il qabaq əməliyyat etmişəm, xatirələrdə bu yaxınlarda çıxdı önümə. Xatirə qabağımız. Bəli, sizi 5 il bundan qabaq əməliyyat etdiyimiz cihazları bugün istifadə etmirik. Bunlar hər zaman upgrade olmalıdır, yenilənməlidir. Yeni texnikalar, sözsüz ki, təməl qalır, yəni baza qalır, amma onun üzərinə... Yol qalır. Bəli, onun üzərinə yeni texnikalar inkişaf edir. Bugün üçün və əməliyyat əsnasında da mən 10 il bundan qabaq etdiyim əməliyyatları fərqli üsullarla, indi fərqli üsullarla, bəzən özümün geliştirdiği illər içində özümün əl yordamı ilə tapdığı üsullara keçirəm, amma müasir çağı hər zaman və hər peşədə izləmək lazımdır. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Xüsusi sponsor Taburdan Vatika və Amla məhsulları. Özəl efirdədir. Əziz dostlar, RBTV-də özəl davam edir. Tanınmış həkim Cahid Şahbazovla olan söhbətimizi qaldığımız yerdən davam etdirik. Doktor, gəldik, çatdıq məktəb illərinə. Harada oxumusunuz? İlk müəlliminizi xatırlayırsınızmı? O illərdən bugünə gəlib çıxan dostlarınız oldumu? Bu barədə zəhmət olmasın. O da çox maraqlıdır. Baxın, deyirsiniz ki, milyonlarca insan tanıyır, hər kəs tanıyır. Tanınmağımdakı əsas məqam odur ki, bir çox valideyn mənə öz evlatlarına misal çəkir və nümunə olaraq göstərir. Yəni, bunu bir təvazökarlıqdan kənar bir amil kimi düşünməyin. Mən əslində fəxr edirəm bununla. Niyə? Çünki mən sıradan bir dövlət məktəbində oxumuşam. Misal üçün, mənim evlatlarım bugün üçün ölkənin ən özəl, ən yaxşı məktəblərində oxuyur. Amma bu bir göstərici deyil. Mən bilirəm ki, bir göstərici deyil. Mən sıradan 251 nömrəli, 8-ci kilometrdə yerləşən rus təmayılı bir məktəb bitirmişəm. Və fəxr edirəm bundan, çox gözəl müəllimlərimiz olub. Mənim üçün düşünürəm ki, ümumiyyətlə elmin təməli riyaziyyatdır. Bizim çox gözəl riyaziyyat müəllimimiz olub, çox gözəl fizika müəllimimiz olub. Bu elm, yəni riyaziyyat, məncə bütün elmlərin açarıdır, sehirli bir açarıdır. Çox maraqlı. Ki, bütün qapıları sənin üçün açır. Bundan da kənar, bugün üçün əlbəttə məktəbdə oxuduğum, deməli,
dostlarımla dostluğumu devam ettirirəm. Bəzilərinə sıx dostluq edirik, bəzilərini uzaqdan, kənardan izləyirəm. Hətta bu yaxınlarda bəlkə də izləyir bizi. Məktəbimizin o ilki müdürəsini əməliyyat etdim bu yaxınlarda. Mənim üçün bir fəxr idi bu ki, illərdən sonra yenə mənə əmanət etdi gözlərini, mənə güvəndi və gəldi. Mənim üçün həqiqətən məni o illərə qaytardı. O zaman bizim həm ingilis dili müəllimimiz idi, həm də müdürüm, məktəb müdürü idi. Bizim üçün çox məsuliyyətli idi onun dərsində iştirak etmək. Düşünə bilirsiniz, o illərdə nə qədər stres idi bizim üçün. Digər sinifin şagirdləri müdür sinifə girəndə özünü yığışdırır, tedirgin olurdu. Düşünün siz hər dəfə, hər həftə müdürü görürsünüz, nə boyda bir stres idi bizim üçün. Sözsüz ki, o illər bir iz bıraxır üzərimizdə və bir başarı hekayəsi desəz, nailiyyətlər desəz, bəlkə o təməlində bu başlayır və misal çəkilmənin də səbəbi budur ki, sıradan dövlət məktəbini bitirmişəm, daha sonra Tibb Universitetini də Azərbaycanda bitirmişəm, amma daha sonrasında dövlət xətti ilə xaricdə təhsilimi davam etdirmişəm. Və xaricdə oxuduğum illərdə də heç bir zaman oralarda yaşamağı özümə bir məqsəd qoymadım. Mən ölkəmi çox sevirəm, həm də ölkəmin hər şəhərini, amma Bakıya xüsusi bir eşqim var. Haraya da getsəm, mütləq Bakıya geri dönərəm. Kəşf etməyi, səyahət etməyi çox sevirəm. Yeni ölkələri, yeni adətləri, yeni qidaları dadmağı sevsəm də, amma yenə ölkəmizə geri qayıdırıq. Yenə də hər yerdən daha çox sevdiyim. Yəni, buranın havası, suyu, hər bir şey bir fərqlidir. Özü də doktor, sizin kimi səyahət etməyi çox sevən bir insan əgər ki, bu sözləri söylüyorsa, demək ki, həqiqətən də Bakı çox gözəldir. Həqiqətən də bizim ölkə çox zəngindir. Bu səyahətlərimdən birində düşündüm, mən çox çay sevirəm. Siz çaydan danışdınız verilişim əvvəlində. Amerikada çox xüsusi bir dükana getdim. Özəlliklə bu səmti tapdım. Bu səmtdə dünyanın dörd bir yerindən çaylar var idi. Qiymətləri çox bahalıdan, nadir tapılan növlərinə qədər. Aldım hər birindən yoxlamaq üçün. Ən nəhayətində gəldim, anan dəmlədi. Çay dəmləmənin də bir üsulu var. Yəni, əlbəttə onda ki. Sevgi qatmalısan, fərqli dəmləməlisən. Yəni, ən ustasından da dəmlədi. Deyim ki, bəlkə dəmləməsi doğru deyildi. Ən nəhayətində ən sevdiyimiz öz çayımız oldu. Yəni, damaq dadımıza bəlkə alışmışıq, bəlkə də deyə bilmərəm, bəlkə də biz doğru prizmadan, obyektiv gözlə baxmırıq, amma məncə elə obyektiv gözlə baxırıq. Doktor, bir dəfə sizin də çox yaxın dostunuz, Respublikanın xalq artisti Röya, yeri gəlmişkən salamlayırıq. Yaxın günlərdə onu özəldə gözləyirik bu arada. Bu mövsümdə ümid edirəm ki, olacaq. Bir dəfə yaxşı bir söz söylədi mahnılarla bağlı. Dedi ki, bəzən dinləyicilər belə bir fikir söylüyorlar ki, əvvəlki mahnılar daha yaxşı idi, əvvəlki mahnılar daha gözəl idi. Deyir, elə deyil, gün gələcək, zaman keçəcək. Sizin bugünkü mahnılarda olan xatirələriniz sizə 20 ildən sonra doğma gələcək. Sizin deyir, o mahnılarda xatirələriniz var deyə o keçmiş mahnılarda. O sizə ona görə doğma gəlir. Mən bu fikri sizin Bakını sevməyinizlə belə deyək, uyğunlaşdırmaq istəyirəm. Sizin Bakıda xatirələriniz var deyə hamımızın. Ona görə də sözsüz, bu şəhər sizə doğmadır. Sözsüz ki, elədir. Yəni, bu şəhərdə Zamiqin mahnısındakı kimi. Bu şəhəri çox sevirəm. Bu şəhərdə, bəli. Bu şəhəri çox sevirəm. Hər günümün izləri var. Keçmişimdən gələcəyə tarix olur o yazılar. Mən Röyanın fikrinə qatılıram. Keçmişdəki daha yaxşı idi, indikilər daha pisdir demək olmaz. Yəni, hər zaman ilərliyə getmək lazımdır. Keçmiş illər daha gözəl idi, keçmiş əsr daha gözəl idi. O illərə dönsək deyən insanlar ya tarixi çox yaxşı bilmir, ya da çox yaxşı mütaliə etmir. Mən bundan bir 50 il sonra yaşamaq istərdim. Nəinki bundan 100 il keçmişdə. Mütaliə etsək, baxsaq ki, insanlar bundan əsrin əvvəlində, 200 il bundan qaba oxuduğumuz romanlarda onlar üçün həyatın zövqü nə idi, elementar məktubla yazışırlardısa, biz artıq internet devrində yaşayırıq.
biz artık kosmik devirde yaşayırıq. Evet. Ben büyük memnuniyetle bundan 200 yıl sonra yaşayardım. Yani geçmişe bir gün bile qayıtmaq istemezdim. Musiqilere döndüğümüzde sözsüz ki hatirelerimiz olduğu için geçmiş mahnıları beğenirik. Bayağı dediğim kimi, önden gelen mahnıları inkar etmek olmaz, tendensiyaları inkar etmek olmaz. Mütləq nəzi tutmalıyıq, nəbzindən getməliyik və ayaqlaşmalıyıq. Çünkü bundan bir, əgər ki biz inkar etsək və dinləməsək, hiss etməsək, bundan 5 il, 10 il sonra dünya bizim için çok sıxıcı bir şeye dönüşecek. Tendensiyaları mütləq izləmək lazımdır. Hatta mənim pasiyentlərimə belə deyirəm, övladlarınızı kompüterlardan, telefonlardan uzaq tutmayın. Biz belki bunları dərk etmirik, oyunları vs. Mütləq oynasınlar. Çünkü oğlumdan izleyirəm, o oyunlar zamanı çatlar var, söhbət edirlər dostlarla ingiliscə, bir həyəcandan yaşayırlar. Daha sonra dostluqlar edinirlər, yeni dostlar. Bizim uşaqlığımızdaki məhəllə oyunları vs. yaxşıydı deyirdi, ama o deyil. Yani insan devri artık değişir. Bugün o məhəllə oyunları keçmişdə yaxşıydı, bugün deyil. Uşaqlar texnologiyalarla ayaqlaşmalıdır. O kompüterləri, telefonları istifadə edə bilməsə, bundan 10 il sonraki peşələrini icra edə bilməyəcəklər. Hər şeydə bir limit var. Əgər telefonlardan istifadəsindən gəlsək, peşəmə uyğun olduğu için deyim. Yəni 20-30 dəqiqə sonra fasilə versələr, bunun heç bir ziyanı yoxdur. Yəni sözün bir müxtəsəri desək, hər zaman ileri getmək lazımdır. Keçmişə dönüb baxıb, xatirələrə bir miqdar, 1-2 saniye, 1-2 dəqiqə vaxt ayırıb mütləq önə doğru getmək lazımdır. Mən artıq sizi anladım, sizin həyat yolunuzu anladım. Yalnız irəli, yalnız qabağa. Amma buna baxmayaraq keçmişə bir sevgi, o xatirəyə bir saygı mütləqdir ki var. Əlbəttə. Var ki, sizin bugün evinizdə o vinillər var. Bəli, amma təməl önəmlidir. Sənin içindəki bir təməl, bir kök önəmlidir. Bu kök üzərinə sən hər şeyi qoyursan. Binanın bir növrəsi kimi. Yəni bir növrə olmalıdır ki, daha sonra üstünə inşa edəsən. Hər il bir qat, hər il bir şey, bir yenilik. Bir növrə olmadığı müddətcə bu mümkün deyil. İnsan torpağını sevmədikcə, kökünü bilmədikcə, öz incəsənətini tanımadıqca yeni bir şeylər qata bilməz. O zaman insan inkişaf edə bilməz. O zaman degradasiya olar. Hiçbir başarı təsadüf deyil və mütaliyyə çox şərtdir. Oxumaq, dinlənmək, araşdırmaq çox vacibdir. Hər bir peşədə, peşənin heç bir fərqi yoxdur. Mütaliyyə hər zaman vacibdir dünya görüşü için. Bunları da bizi izləyən müasir gənclərə də, uşaqlara da, evlatlarımıza da tövsiyə edirəm. Mütləq mütaliyyə etsinlər və bir nailiyyət əldə etmək istəyirlərsə, peşənin heç bir önəmi yoxdur. Musiqiçi olmaq istəyirsənsə son tendensiyaları izləməlisən. Bugün hansı tendensiyalar var? Ən müasir müğənni kimdir? Onları izləməlisən, inkar etmədən özünü tapmaq için. Özünü tapana qədər bəlkə kopya edə bilərsən, amma özünü tapdıqdan sonra ehtiyacı olmayacaq. Əziz dostlar, ARB TV-də özəl davam edir. Mən sizə indi verilişimizin baş sponsoru Final çayından danışmaq istəyirəm. O Final çayı ki, hər gün evimizdə dəfələrlə dəmlənir. Söhbətimiz zamanı mənə aydın oldu ki, doktorumuz çayı çox sevir və ən gözəl, ən dadlı çayı Azərbaycan çayı hesab edir. Elə ona görə də Azərbaycanın ən gözəl çayından, Final çayından ona hədiyyə edəcəyik. Doktor, 30 ilə yaxındır Final çayı bizim həyatımızdadır. Bu 30 il ərzində öz dadını, təravətini qoruyub bugün də saxlayır. Buyurun. Çay sevər olaraq elə sizə Final çaydan bu gözəl hədiyəni qəbul edin. Nuş olsun, içəndə bizi xatırlayarsınız. Minnətdarım, çox sağ olun. Mən təşəkkür edirəm. Verilişimizin xüsusi sponsoru isə Şərəf Konseptdir. Ay Allah, mən bu məkandan o qədər danışa bilərəm sizə, əziz dostlar. Biz hər dəfə bu məkanda çəkiliş edəndə bizdə başqa hava olur. Bütün özəl media komandasının, çünki burada olan personal, burada olan qarşılanma, buranın gözəlliyi, buranın füsunkarlığı, yəni çox danışa bilərəm sizə Şərəf Konseptdən. Klassika və avantqard üslubunun birgə uyumu dünənlə bugünü özündə birləşdirir. Əgər siz dəbdəbəni sevirsinizsə, evinizi yenidən bəzəmək istəyirsinizsə, bu məkana mütləq gəlməlisiniz. Şərəf Konsept, təşəkkür edirəm. Verilişimizin növbəti xüsusi sponsoru isə Daburdan Batika və Amla məhsullarıdır. Hər insan saçının yaxşı görünməsini istəyir. Xüsusən xanımlar bu mövzuda çox kapriz edirlər. Siz əziz xanımlar, əziz bəylər, öz saçınızı yenidən əvvəlki halına gətirmək istəyirsinizsə, yəni şikayət etmişsinizsə bugünə kimi saçınızın tökülməsindən, qırılmasından, bax bu məhsullarla bu dediyim problemlərə
son qoya bilərsiniz. Olduqca keyfiyyətli mallardır, təbii mallardır. Ən əsası da Cahid Doktor da buradan Vatika və Amla məhsullarını da bizdən qəbul edin. Təşəkkür edirəm. Buyurun, doktor. Nəhtərəm. Buyurun. Yoxlayacağım. Çox sağ olun. Saçlarınız gülsün deyə da buradan Vatika və Amla məhsulları. Mənim təşəkkürüm var, əziz dostlar. Təşəkkürüm X-Men dükkanınadır. Neftçilər metrosunun yanında yerləşir. Çox sağ olun X-Men bu zövqlü geyimlərə görə. Cahit doktor, əhval ruhiyyə necədir, abu hava necədir burada? Çox gözəldir. Yəni, hər işin profesionalı olmaq lazımdır. İşə sevgi ilə yanaşmaq lazımdır. Sizdə bu olduğu üçün, sizi hiss etdiyim üçün əlbəttə ki, əhvalım çox gözəldir. Veriliş çox gözəl axı. Düşünürəm ki, izləyicilər üçün də maraqlı olacaq. Mən də inanıram, bu təkcə mənim deyil. Mən öz aparıcılıq missiyamı həyata keçirirəm, amma bu verişə qədər olan hazırlıq ki var, bu özəl medianın peşəkar komandasının belə deyək, gördüyü bir işdir ki, verilişimiz də Azərbaycanda bir ilk olaraq yeri gəlmişkən söyləyim, Azərbaycan televiziya məkanında bir ilkdir. Bitər bitməz, YouTube-da 4K keyfiyyətdə olacaq. Bu da bir özəl media yeniliyi olsun gərək. Cahit doktor, gəldik institut illərinə çatdıq. Mənə maraqlıdır o illər. Məktəb illəri kimi xatirənizdə doğma qalıb o illər yoxsa? Bəli, çox doğma qalıb. Yaşadığımız hər ili, hər günü, hər saniyəni dəyərləndirmək lazımdır. Dolu-dolu yaşamışam hər zaman. Universitet illərində də bəlkə universitetdə aldığım təhsil ümumi zamanımın bəlkə də 20-25%-ni təşkil edirdi. O zamanlarda da hər bir şeylə məşğul olurdum. Alman dili öyrənirdim. O zaman təhsilimi Almaniyada devam etdirməyə düşünürdüm. At çapmağı öyrənirdim, üzgüçülüklə məşğul olurdum, eyni zamanda ingilis dilimi inkişaf etdirirdim. Fərqli hər zaman hobbilərim, maraqlarım olub. İlk düşündüyüm yol Almaniya idi. Hətta Almaniyadan o zamanlarda stipendiya da qazandım. O zaman səfirliyin təşkil etdiyi tələbə mübadilə proqramı var idi. Onun stipendiyasını qazandım və ilk aldığım maaş bu təqribən 2000-li illər olacaqdı, yanılmıramsa. O zaman 2 ya da 3 min euro idi. İlk aldığım maaş buydu. Yəni, öz ağlımla almışdım bunu. Stipendiyam buydu. Daha sonra Almaniyaya getdim, dil təhsilimi bitirdim. Amma təhsil mübadiləsi çox xoşuma gəlmədi. Çünki mən artıq 5-ci kursa keçirdim ölkəmizdə. Amma o da 1-ci kursdan devam etməliydim. Bu 5 ili itirə bilməzdi. Mənim üçün katastrofik böyük bir zaman idi. Və bu yoldan artıq vazgeçdim. Bir şəkildə təhsilimi Türkiyə doğru yönəltdim. Universitet illərim də çox maraqlıdır, amma ümid edirəm ki, bugünkü gənclər universitet illərini daha doğru, daha gözəl dəyərləndirir. Biz o zamanlarda biraz keçid dönəmindən keçmiş, həm Rus bölümü idim deyə. Hansı illər idi, doktor? 1998-ci ildə qəbul olmuşdum universitetə, yəni o illər 2000-li illərdə idi. Kitablar Rus dilində idi, internet bu qədər inkişaf etməmişdi. Yeni-yeni başlayırdı. Yeniliklər daha az idi, tip təsiri də çox fərqlidir. Yəni, birə-bir yeniliklərə bağlı bir şey. Onun üçün uzmanlığı qazandığımda, Türkiyə təhsilə davam edəndə yeni bir devir, yeni bir səhifə açıldı mənim üçün. O qədər acıydım ki, bu təhsilə. Mən rus dilini bitirmiş bir insan olaraq dil kursu, dil imtihanı yenə verdim və dil imtihanında 28 bal topladım. Halbuki keçid balı 60 idi və məcbur olduğum bir il türk dilini sıfırdan öyrənməyə, təkrardan universiteti bitirib, 6 ili bitirib, təkrar part arxasına keçib yeni bir fən öyrənməyə başladım. Bu mənim üçün doğrudan bir şey, katastrofa idi. Və bir ilin sonunda 98 balından türk dilini bitirib təhsilimə davam etdim. O ili də itirdiyim üçün o qədər sıxı yapışdım oftalmologiya təhsilimə ki, yəni bu da mənim üçün hər halda bir stimul oldu. Çünki sən ölkəndə hər nəsənsə bir pillədəsən, sıfırdan ona qədər bir pillə varsa, ortalama bir insansan, 5 ya da 6-san, əlaçı deyilsən, orta bir təbəqədəsən zeyin olaraq, ağıl olaraq. Xarici bir ölkəyə getdiyində, baxmayaraq ki, qardaş ölkədə, Türkiyədə o qədər də uzaq deyilsən, heç sıfırda deyilsən, sən mənfilərdən başlayırsan. Və bu bir hırsla, bir stimulla oldu ki, o zamanki uzmanlıq təhsili aldığım bir üstümdən ya da altındakı insanlardan daha önə ilərliyə getməyə çalışdım. Bəlkə də bugün başarı hekayəmin də sirri də bundan ibarətdir. Bəs yaxşı, Cahid doktor, mən indi bu anda bir sual gəldi ağlıma. Səsini uşaqlıqda magnetofona yazan, o zamandan musiqiyə böyük həvəsi olan, vinil disklər dinləyən bir insan nə üçün yolunu
incəsənətdən, mədəniyyətdən salmadı. Bəlkə bir radio işçisi, çünki səsinizi yazırdınız. Bəlkə bir başqa bir radionun qolu, musiqinin qolu. Niyə məhz tibb təhsili, doktor? Həkim olmağı hər zaman hayal etmişdim. Yəni, mənim üçün başqa bir peşə yox idi. Çox sevdiyiniz halda söyləyirəm. Bəli, bu qədər çox sevdiniz. Belə bir şey deyim sizə ki, bizim hətta burada Azərbaycanda təsir aldığım zamanlarda bir professorımız demişdi ki, auditoriyada baxın 200 nəfər oturursunuz. Mən əminəm ki, bu universiteti bitirəndən sonra aranızda müğənni də çıxacaq, aparıcı da çıxacaq, başqa peşələrin sahibi də, inşaatçı da çıxacaq. Aranızdan bəlkə həkim çıxar. O zaman bəlkə həkim çıxar. O zaman deyəndə mənə təəccüblü gəlmişdi. Hətta müəllimin adını da hatırlayıram, hansı kafedra olduğunu da hatırlayıram. Mənə o zaman təəccüblü gəlmişdi. Amma bugün üçün baxıram, həqiqətən də mənimlə eyni zamanda bitirən insanların nə qədər həkim oldu, nə qədər tanınan ya da müvəffəqiyyətlərə, nailiyyətlərə sahib həkim oldu. Amma onu da dərk edirəm ki, həkimlik elə bir peşədir ki, stres yönətimi, deməli, təcili hallarda qərar vermə mexanizmi iki peşədə var. Bu, deməli, təyyarə pilotları və həkimlərdir. Stres yönətimi ən yüksək səviyyədə olan insanlardır. Əlbəttə, başqa peşələr də var, hərbiçilər və s. Amma stres yönətimi bu iki peşədə ən üst səviyyədədir. Onun üçün düşünürəm ki, tibb universitetini bitirən və zihnini istifadə edən insan hər peşənin sahibi ola bilər. Mən düşünürəm ki, gec deyil mənim üçün. Bəlkə ilərdə sizin dediniz kimi, televiziya hər zaman ağlımın bir yerində var, bir köşəsində var. Bəlkə də nədən olmasın, bəlkə bir 10 il sonra, 20 il sonra biz sizinlə həmkar olduq. Hər şey ola bilər. Baş sponsor Final Çay. O, bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Xüsusi sponsor Taburdan Vatika və Amla məhsulları. Özəl efirdədir. Əziz dostlar, RBTV-də özəl davam edir. Tanınmış həkim Cahid Şahbazovla olan söhbətimizi qaldığımız yerdən davam etdirik. Doktor, savadınız, danışığınız, nitq qabiliyyətiniz, fikirlərinizi düzgün izah etməyiniz sizə imkan yaradır ki, siz televiziyada da fəaliyyət göstərəsiniz. Elə öz peşənizi, öz tibb peşənizi belə deyək, icra edərək Azərbaycanda məşhur bir həkim proqramı niyə də olmasın belə kübar və mədəni insanlar. Çünki televiziyaların sizin kimi savadlı, zövqlü insanlara ehtiyacı var. Çox sağ olun, minnətdarım. Sizin baxışınızdır, sizin görüşünüzdür, gözəl baxışınızdır, minnətdarım. Amma bayaq ev elişin əvvəlində dediniz ki, bəlkə şeirlərinizdən ifadəsiz. Dedim, xeyir, çünki naşı olmaqdan qorxuram. Bu aparıcılıq da, yəni naşı olmaqdan qorxuram, ehtiyat edirəm. Bunun təsirini almaq, daha mükəmməlini, yenilik etmək mümkün olsa, bəlkə o zaman. Zaman bunu göstərək, nədən də olmasın. Bunun nümunələri var, mənim izlədiyim, onların dəsti xəttini özümü uyğunlaşdırmağa çalışdığım insanlar var. Misal üçün, Mehmet Öz adında kardiyocərrah var, türk əsirli, türk əslində, türkdür və Amerikada fəaliyyət göstərir. Oprah Winfrey-dən bərabər verilişlər aparır. Onun kimi, Oprah kimi çox məşhur bir televiziyoncu ilə eyni səviyyədə tutula bilən bir insandır televiziya camiyasında Amerikada. Nədən də olmasın, hər şey ola bilər. İnşallah, zaman göstərəcək. İnşallah, inşallah. Gözləyirik sizi öz aramızda. Bu arada Cahid doktor. Biz gəldik, çatdıq bugünə. İl 2021, bəli. Mən həmişə 2021-dən danışanda deyirəm ki, yeni zaman, yeni dövr. Çünki doktor, bilirsiniz ki, hər şey çox dəyişib, bəli. İnsanlar dəyişib, zaman dəyişib, yaxşı və pis tərəfə dəyişən tərəflər var. Amma biz bugün yaxşılardan danışırıq, fikir verdiniz səviyyəlişimizdə. Zərə qədər də olsun, negativ, o, bəzən olur bu tip proqramlarda belə ağrılı, acılı həyat hekayəsi. Yox, biz sadəcə məşhurların, qonaqlarımızın həyat hekayəsini dinləyirik və xatirələrini dinləmiş oluruq. Bugün üçün fikirlərinizi istəyirəm soruşum. Bugünkü Cahid Şahbazov. Tərəqqi hər zaman. Düşünürəm ki, insanlar şöhrəti ya da bir nailiyyəti qazandıqda rahat yerində oturmasın. Hər zaman mücadiləyə davam etməlidir. Məsələn, mən geriyə dönüb baxmıram. Dabanlarımın üstündə kim basır, kim məni ötməyə çalışır. Çünki hər zaman önə baxıram. Mən bugün 10 il sonramı görürəm.
əllərimin o qədər iti olmadığı, cərrahini çox yaxşı edə bilmədiyim, bundan bir 20 il sonraki yerdə haradayım. 2021-ə dair və gələcəyə dair çox müsbət fikirlərim var. Bu pandemi dönəmində qapanmaların və s. müsbət tərəfinə baxıram. Evlərimizdə daha çox zaman keçirdi, mütaliyə daha çox edə bildi, həyatımızı mühakimə etməyi öyrəndi, bir tərəzinin üstünə qoyduq önəmli şeyləri və önəmli saydığımız şeyləri və əsr dəyərlərin nə olduğunu, ömrün məxrəcini tapdıq, ortalamasını tapdıq. Nəyinsə peşində qaçırdıq, amma əslində bu qədər də vacib bir şey deyildi. Amma vacib olmadığını düşündüyümüz şeylər əslində çox vacib imiş. Mühakimə etməyə, tərəzinin gözünü qoymağa öyrəndik. Mən gələcəyə dair ancaq müsbət baxıram. Burada hər şey dediyim ki, mütaliədən özünü inkişafa doğru aparan yolların ən qısasını axtarışında görürəm. Çox gözəlsiz. Son sualım olacaq. Bu sualı mən yox. Bu sualı yüzlərlə, minlərlə tamaşaçı gözləyir. Mən qərar verəndə Özəl Media komandası ilə bərabər ki, bizim bu həftə qonağımız kim olsun və biz sizi seçim edəndə ilk özümə bir aparıcı olaraq sual verdim ki, mən Cahid doktorla nə danışacağım deyə, nəsu sualı verəcəm deyə ona. Və o sual ilk mənim ağlıma gəldi və yaxud təqdimat edərkən söylədi, minlərlə, mindən də çox insanın gözünü əməliyyat etmişsiniz, onları eynəkdən xilas etmişsiniz. Bəs çox maraqlıdır, özünüz niyə eynəklə hələ də vidalaşmamışsınız? Bilmən, bu sualı sizə veriblərmi? Bəli, çox verirəm. Efirlərdə cavablandırmışsınızmı? Bəli. Cavablandırmışsınız ola bilər, amma bir də bizim tamaşaçılar və mənə söyləyin, niyə doktor? Özəlliklə, əgər refraktiv cərrahiyyədən söz gedirsə, eynəkdən qurtulma əməliyyatlarına, sizə icra etdiyim əməliyyatdan, onu bildirim ki, bu əməliyyatlar hər kəsə uyğun deyil. Dünya statistikasında müxtəlif rəqəmlər var. Bizim ölkədə təqribən deyərdim, 25-30% insana uyğun deyil. Uyğun xəstələr var, riskli xəstələr var və qətiyyən əməliyyatı mümkün olmayan xəstələr var mənim kimi. Mənim gözümdə həm müsbət, həm mənfi nömrə qarışıq astigmat var. Buynuz qışam çox dik və nazidir. Bu da bir elmdir. Çünki biz eynək atma əməliyyatlarına gənc insanları, sağlam insanları alırıq. Onları daha sağlam, eynəksiz həyata göndərməliyik. Bu əməliyyatlardan sonra fəsad yaşanmamalıdır. Onun üçün mənim kimi insanları bəzən əməliyyat edə bilmirik. Bunu gündəlik praktikamda xəstələr görür sıxca. Bəziləri xəyal qırıqlığına uğrayır, çünki əməliyyatları mümkün olmur. Yəni, qısacası mənim gözümə bu əməliyyatlar uyğun deyil. Mənim üçün fərqli əməliyyatlar var. Bunlar təqribən 50-li yaşlarımdan sonradır. Ortalama 18-40 yaşına tutduğumuz əməliyyatlar, dediyimiz, sizə uyğuladığımız əməliyyat mümkün deyil, təəssüf ki. Çox sağ olun, doktor. Məni eynəkdən qurtardığınız üçün çox sağ olun. Eynəksiz həyata atdığınız üçün çox sağ olun, deyirəm. Və bizə gəldiyiniz üçün çox minnətdarım. Bundan sonra yaşayacağınız nə varsa həyatınızda, qoy, hər biri gözəl olsun. O ağlınız, o savadınız, mən əminəm ki, sizi hələ çox zirvələrə aparacaq. Sizin kimi dəyərli bir həkimlə, dəyərli bir insanla bir xatirə olaraq burada sizin imzanızı və bu bir saat ərzində yaşadığınız hissləri istəyirik. Görək, bu bir özəl media kitabıdır, hansı ki, sizdən öncə gələn Azərbaycan çox sevilən ulduzları öz imzalarını və xatirələrini bölüşüblər. Sırada siz varsınız, doktor. Buyurun. Çox minnətdaram. Çox təşəkkür edirəm. Əziz dostlar, siz ARB TV-nin növbəti özəl buraxılışlarından birinə baxdınız özəldə. Biz növbəti görüşlərdə yenidən sizinlə ən maraqlı söhbətlərlə görüşünüzə gələcək. Diqqətinizə görə minnətdarıq. Gecəniz xeyrə qalsın. Hər an dəyişi zaman, yeni arzular. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Xüsusi sponsor Taburdan Vatika və Amla məhsulları.